İbrahim bəy, yəqin ki, xüsusən keçmiş Səhiyyə naziri Əli İnsanovun azadlığa çıxandan sonra bu gün də Yeni Azərbaycan partiyasında olan və bu partiyanın qurulmasında danılmaz rolları olan, yəni Yeni Azərbaycan partiyasının necəliyi bizim üçün maraqlı deyil. Sadəcə o partiyanın ərsə gəlməsində rol olan siyasi simaların maraqlı açıqlamaları olub. Məsələn, izləyicilər üçün məlumat verim ki, bir zamanlar deputat və Əmək və Əhalinin Sosial Müdafiə Naziri olan və dediyinə görə Yeni Azərbaycan Partiyasının yaradan iki adamdan biri, yəni bir deyir ki, Heydər Əliyev olub, bir mən bu partiyanın ideyasını yaradan. Əli Nağıyev çox türklər demiş, çarpıdıcı açıqlamalar verir. Yəni sonuncu açıqlamasında o faktiki olaraq İlham Əliyevin ətrafına ətrafındakı ikinci şəxsin 50% erməni olduğunu dedi, xalqa qənim kəsildiyini dedi. Ümumiyyət İlham Əliyevin ətrafındakıları xalqı sökənlər adlandırdı. Yeni Azərbaycan Partiyasının 600 minlik, 700 minlik üzvün Malqara ilə müqayisə elədi. Yəni, heç mən bilmirəm, Malqaranın 700 min Azərbaycandan mal, heyvan var, yoxsa yox. Bu açıqlamalar nə deyir sizə İbrahim bəy? Yəni, Əli Nağıyev uzun müddət hakimiyyətdə işləmiş adamdır. Biz onu hətta bu danışana qədər hesab edirdik ki, oturub evində nəvələri ilə filanla məşğul olur, ömrünün bu son periodunu yaşayır. Amma bu belə, bəlkə də demokratik ölkələrdə bu açıqlamalar sıradan bir açıqlama olardı. Amma biz o ölkədən danışırıq ki, orada söz və mətbuat azadlığı çox çətin risklər altındadır. Yaxçı olub bu sözləri demək xüsusilə risk yaradır. Nədir Əli Nağıyev danışdıran İbrahim bəy? Bir sadə sual qoyun və sizdən ətraflı cavab işləyək. Deməli, bilirsiniz də, Heydər Əliyevdən qalma komandanın bir hissəsi hakimiyyətdədir, bir hissəsi hakimiyyətdən uzaqlaşdırılıb. Və hakimiyyət daxili bu qruplar arasında iqtisadi siyasi maraqları toqquşan qruplar arasında zaman-zaman bir mətbuata müəyyən kompromatların ötürülməsi başlandı. Bu elə xeyli əvvəldən, yəni bu 2000-ci ildən ara sıra, hətta 2009-cu ildən, la belə biraz da əvvələ gedə bilərik, yəni söhbət özəlləşdirmədən sonra, orta və kiçik özəlləşdirmədən sonraki o ilkin kapital yığımı başlandı və sonra da neft vasitəsilə gələn kapital yığımından sonra o ilkin kapitalın bilirsiniz ki, təbii ki, mahiyyəti çirklidir. Və çirkli kapital həm negativlər doğurmağa, o ziddiyyətləri qabartmağa, abartmağa, maraqların toqquşması, kəskinləşməsi və beləliklə azad rəqabətin olmaması, sərbəst liberal iqtisadiyyatın olmaması bu prosesləri biraz da surətləndirildi və zaman-zaman mətbuata hakimiyyət daxili məmurlar biri digərin haqqında kompromatlar ötürməyə başlamışdı və bu kompromatlar gah artırdı, gah azalırdı və son dövrlərdə artıq siz hiss edirsiniz, bir beynəlxalq araşdırmaçılar qrupu yüksək səviyyədə araşdırma aparıb bu hakimiyyətin, bu oliqarxların, xüsusən də ailənin ofşor zonalarında yerləşdirilən korrupsiyalarını üzə çıxarırlar. Bunların Avropa Şurasında, Avropa İttifaqında apardığı o dırnaqarası korrupsiya əməliyyatlarını araşdırıb üzə çıxarırlar və bununla bağlı xeyli faktlar ortalıqdadır, xeyli faktlar deyilir. Bu, təbii ki, beynəlxalq araşdırması jurnalistlərin apardığı işlər idi. Bir də siz son zamanlarda hiss edirsiniz ki, ayrı-ayrı jurnalistlər, xüsusən də mən bu jurnalistlər içərisində siz də yəqin ona rast gəlmişsiniz. Cavanşir Həsənlidir nəzərdə tutursunuz. Cavanşir Həsənlinin hətta bugün bir salamlayıq, informasi... biz Cavanşir bəyi efirimizdə gözləyirik, yoxsa söz verib ki, daha samballı araşdırmaları var, onları bitirən kimi bizim efirimizdə Cavanşir bəy qonaq olacaq və
bölüşəcəyi o məlumatları, bu müqayənə. Məsələn, o zaman Cavanşir bəy araşdırmalar aparıb, son dövrlərdə təqribən bir xeyli araşdırmalar var, özü də çox sistemli araşdırmalardır. O araşdırmalar xeyli zəhmət tələb eləsə də, Cavanşir bəy tək başına, bəlkə də dostları ilə bir yerdə elə bir işi görür. Bu baxımdan biz Cavanşir bəyə minnətdar olmalıyıq ki, o Avropanın müxtəlif ölkələrində hakimiyyət aliqarxlarının, məmurlarının, hətta orta ranklı məmurların belə, hətta deputatların belə, məsələn, bugünkü informasiyasında vardır ki, əgər bir deputatın 100 milyonluq varı dövlət varsa, varsa, sərvəti varsa, onda bu xalq başına, boğazına ip keçirib özünü asmalıdır. Yəni, əziz izləyicilər, Cavanşir bəy bunu bir mübaliğə, bir atalar sözü kimi deməyib. O araşdırıb ki, yəqin ki, yaxınlarda açıqlayacaq, bir Azərbaycanlı deputatın 100 milyonluq sərvəti var. Təbii ki, jurnalistlər tərəfindən bu, deməli, Avropada fəaliyyət göstərən bizim mühacirlər iki istiqamətdə fəaliyyət göstərməyə başlayıblar. Xüsusən jurnalistlər, blogerlər. Bir istiqamətdə daxildə gedən prosesləri canlı yayımlarla, reportajlarla, xatizdəsə bizim deməli, blogerlərin böyük əksəriyyəti xaricdəki Çexiyada, digər Avropa ölkələrində, Şərqi Avropa ölkələrində mövcud olan o korrusiya faktlarını ortalığa çıxarıb yayırdılar. Deməli, bir qrupu siyasi tənqidlə, bir qrupu ölkə daxilində gedən proseslər, ölkə daxilində gedən prosesləri izləyib müəyyən debatların təşkil olunması, tənqidi fikirlərin söylənilməsi, reportajların hazırlanması, bir qrup isə Cavanşir bəy kimi deməli, müstəqil şəkildə fəaliyyət göstərib, deməli, araşdırma işləri aparırlar. Bu, Avropadan başlanan bu iş ölkədə daxildə baş verən proseslərə bu və ya digər formada ciddi şəkildə təsir göstərdi. Bunu nəzərə almaq lazımdır. Üstəgəl, ölkənin daxilində bu işləri asanlaşdıran, yəni, bilirsiniz ki, hər məmurun, hər aliqarxın özünün bir mətbuat orqanı var. Yəni, əlinin altında bir yox, bir neçə mətbu orqanı var və həmin aliqarxlar, həmin məmurlar başqaları haqqında topladığı kompromatları onların vasitəsilə mətbuata ötürür. Və beləliklə, siz son dövrlərdə şahid olursunuz ki, məmurlar haqqında artıq hakimiyyət daxilində ziddiyyətdə olan, biri digərinə qarşı olan məmurlar artıq bir-birlərinin əleyhinə bu cür kompromatları özlərinin nəzarətində olan mətbu orqanlara ötürürlər. Bütün bunlar nəyi göstərir? Bütün bunlar onu göstərir ki, hakimiyyət daxilində çox ciddi, kəskin ziddiyyətlər var. Bu ziddiyyətlərin qarşısını almaq mümkün deyil. Yəni, bu proseslər artıq geriyə dönməz xarakter alıb. Çünki bunun başlıca əsas səbəbi odur ki, bu hakimiyyət daxilindən qaynaqlanır. Çünki hakimiyyət daxilində oliqarxik sistemin təmərküzləşmə prosesi gedir. Yəni, kapitalın bir əldə cəmləşdirilməsi istiqamətində uzun müddətdən bəri proses gedirdi. Bizim Heydər Əliyev fondunun fəaliyyəti də bu istiqamətdə şəffaf deyildi və Azərbaycanda mövcud olan bankların bir əldə cəmləşdirilməsi, yəni maliyyə sisteminin, kapitalının bir əldə cəmləşdirilməsi istiqamətində proses gedirdi. Nəhayət, indi artıq kapitalın cəmləşdirilməsi prosesi nəhayət davam eləyir. Əsasən, belə demək mümkünsə, sona çatır. Çünki görün, ölkəni idarə edən bir neçə ailə, oliqarx var idi. Təqribən, biz onları sadalasaq, 5 böyük oliqarx var idi və o oliqarxların ətrafında da təbii ki, özlərinin çevrələri var idi. Artıq o oliqarxlardan baxın, yavaş-yavaş sıradan çıxarılır. Ziya Məmmədov sıradan çıxarılır, Eldar Mahmudov sıradan çıxarılır, Fazil Məmmədov sıradan çıxarılır və bu proses davam edir. Bu
o indi hakimiyyətin bir əldə cəmləşdirilməsi istiqamətində proses gedir. Deməli birinci məsələ izr istəyirəm. Mən mövzunu bu ümumi analizi gətirmək istəyirəm Əli Nağıyevin üstünə. Niyə? Əli Nağıyev indi sizin bu təsvirinizdə hardadır? Yəni o oliqarxiyadan kənarda qaldığına görə artıq o sərvət toplama imkanları əlindən çıxdığına görə narahatdır, yoxsa onu da indi bizə bizim bilmədiyimiz bir sərvətləri var, ona təhlükə yarandığına görə danışır, yoxsa belə deyək də o Hugo'nun qəhrəmanında ki, o mənəvi birdən dönüş yarandı ki, o keşişdən uğurluq eləyəndə keşiş onu bağışladı, sonra döndü, yoxsa bunun içərisində mi bir dəyişiklik baş verdi ki, yox artıq belə olmaz, ölkə bu halda təbii ki çata bilməz. Bax, bunu öyrənmək istəyirsiniz. Təbii ki, mən dediyim təkrar olacaq, mən bunu bir neçə dəfə demişəm, amma artıq sual verildiysə başqa cür mümkün deyil, bunu təkrarlamaq ehtiyac var. Yəni, çünki bu hakimiyyətin mahiyyəti, xarakteri, hansı istiqamətdə dəyişilirsə biz onu izləməliyik. Heydəliyev hakimiyyət, bəyək dedi ki, bu Heydəliyev komandası, bilirsiniz ki, o deməli regional faktora söykənmişdi və hakimiyyət kiçik və orta özəlləşdirməyə qədər məhz bu regional dayaqların üzərində idi. Bu hakimiyyətin xarakteri dəyişdikcə, yəni o regional faktordan oliqarxik sistemə keçid baş verdikcə, bu keçid ağırlı keçidlər baş verirdi və beləliklə Heydər Əliyevdən qalma komandanı İlham Əliyev tam dəyişməsə də, dəyişmək imkanı da yox idi, çünki o Heydər Əliyevin siyasətini davam elətdirirəm deyirdi, onun kölgəsində, onun himayəsində, daha doğrusu hətta adının himayəsində belə bu proseslər aparırdı. Beləliklə komandanın müəyyən üzvləri ilə işlədi və müəyyən üzvləri isə komandadan xaric edildi. O komandadan, yəni xaric edilənlər başsız qalmışdılar. Ki, onlardan biri də Əli Nağıyevdi və uzun müddət deyək ki, o komandanın üzvləri, bir xeyli o komandanın üzvləri var və yeri gəldikcə o komanda avaracaq, öz mövqeyini ortaya qoymağa çalışacaq. Çünki o komanda başsız şəkildə qalmışdı və bir lideri yoxdur ki, ortalığa çıxsın və onlar indi öz aləmlərində deməli, bu cür açıqlamalarla sadəcə o həmin qrup revanş götürmək istəyir. Əgər xatırlayırsınızsə, bir zamanlar bu qrup Heydər Əliyevin qızı Sevil Əliyevanın ətrafında nəsə qurmağa cəhd elədilər, amma təbii ki, Sevil Əliyeva bu prosesə müdaxilə etmədi və indi Əli İnsanovun həbsxanadan çıxmasından sonra təbii ki, bu qrup o köynə komanda fəallaşmağa başlayıb və Əli İnsanovun simasında özlərinin liderini görmək istəyirlər. Amma mən belə hesab edirəm ki, Əli İnsanov deməli kifayət qədər adios bir figur olub hakimiyyət daxilində və o 14 il həbs yatdı. Ona ikinci cinayət aslanda belə əf diləmədi və axıra qədər bu prosesi yaşadı və Əli İnsanov hakimiyyətdə olduğu müddətdə də çox kəskin, sərt müxalifədə qarşı sərt mövqe sərt biri olmuşdu. Amma məhkəmə prosesində xatırlayırsınız Əli Nağıyev deməli İsa Qəmbərdən, Əli Kərimdən və digərlərindən məhkəmə prosesində üzr istədi. Mediyadan da istədi, mən yəni şahid olmuşum prosesdə. Bəli. Hətta 2000 səhvələmirəm, son 2-ci il, son 3-cü ildə Avropa Məhkəməsinin tələbi ilə onun növbəti prosesi keçdi. Orada hətta belə bir ifadəni işlətdi Əli İnsanov. Biz fasilə zamanı orada danışdıq ki, dedi ki, yəni bunlar bizim xalqdan deyil, dediyi kimi ifadəni deyirəm, bizim xalqımıza zülm eləyirlər və mən də günahkaram. Kaş ki, mənim əlim qırlardı Heydər və İlham Əliyevə əl qaldırdığım yerdə, yəni səs vermə mənasında əl qaldırdığım yerdə.
Amma nəzər almaq lazımdır ki, bu adamlar Heydəliyev hakimiyyətinin möhkəmlənməsində çox əhəmiyyətli rol oynayıblar. Müstəsna, mən ona görə dedim ki, Əli Nağıyev Yeni Azərbaycan Partiyasının qurucularındanam. Belə dedim. Təbii, təbii ki, bu adamlar iddialıdırlar və bu adamlar ortaya iddia qoymağa cəhd edirlər. Yenidən revanş götürməyə cəhd edirlər. Ölkədə baş verən bu proseslər ki, bu ziddiyyətlərdən bir növü bəhrələnməyə cəhd edirlər. Amma mən üzr istəyirəm sözü burada unutmayın. Onların müxalifətə qoşulması, müxalifətçiliyi bizim mövzumuz deyil, heç açıq mənim maraqlandırmaq. Amma İlham Əliyevin sistemi üçün bu görsəniş, bu danışmalar, etiraz etmələr, yəni öz camiyəsi sayılır da, o hər halda Əli Nağıyev müxalifətçi deyil və yaxud da Əli Əlizayev olsun və yaxud da digərləri çoxdur, hələ danışmayanlar daha çoxdur. Onlar bu sistemi, onların bu fəaliyyəti sistem üçün təhlükə yaradırmı, yoxsa artıq onları pensiyaya göndərilmiş, heç bir sözünün çəkisi olmayan adamlar kimi qəbul edir hakimiyyət? Təbii, burada hakimiyyətin sosial elektoratı daralır. Yəni, nə qədər demiş olsaq da, hakimiyyətin xarakteri nə qədər dəyişmiş olsa da, o regional faktorun üzərində bu dəyişir və o regional faktorlar bu və ya digər mənada qalıbdır. Və nəzər almaq lazımdır ki, bu ölkədə milli qüvvələr biz yalnız bir il hakimiyyətdə oldu, o faktoru sıxışdırıb sıradan çıxara bilmədi. O faktor bu və ya digər yaşamaq çox az bir vaxtda onları tam sıradan çıxarmaq mümkün olmadı. Və bu fikirdə, bu xəyalda olanlar ola bilər. Amma artıq proseslərin regional müstəvidə davam eləməsi, regional müstəvidə bir revanş götürülməsi, bu məncə artıq Azərbaycanda mümkün olmayacaq. Bu yalnız mümkündür. Bir dəfə Heydəliyev o variantdan istifadə elədi. Təbii ki, bu insanlar deməli, müxalifətin düşərgəsinə daxil olacaq. Təbii ki, indi bu insanlar deməli, demokratik açılımda cəhdə bulunacaqlar. Çünki özlərinin də durumları o qədər yaxşı deyil. Amma bunların bu prosesdən siyasi dividend əldə eləmək istəkləri ola bilər. O dividendi əldə edə biləcəklər, yoxsa yox. Təbii ki, onu mənə belə gəlir ki, proseslər onlara yenidən bu şansı məncə tanımayacaq. Çünki ölkədə kifayət qədər ciddi bu müddət ərzində strukturlaşmış təşkilatlar, demokratik təşkilatlar var. O strukturlaşmış demokratik təşkilatlar prosesin demokratik istiqamətində hərəkət etməsinə səy göstərəcək və mənə belə gəlir ki, bu faktor bu və ya digər dərəcədə proseslərə belə demək olar ki, həllici təsir eləyə bilməyəcək. Yan təsirləri ola bilər, amma həllici təsir ola bilməz. Təbii, bu qüvvə hakimiyyətə təhlükə törədirmi, yoxsa yox? Bu qüvvə özünün ortalığa çıxıb hakimiyyətə təhlükə göstərmək şansları yoxdur. Çünki bu qüvvənin cəsarəti və iradəsi çatmır. Bu qüvvə uzun müddətdən bəri idi ki, çünki bu qüvvənin özü də o prosesin içərisində susa bulanıbdı. Yəni, o cinayət ortağına çevrilibdi və bu qüvvə hər hansı bir şəkildə hərəkət eləmiş olsa, hakimiyyətin onları daha tez həbs eləmək, daha tez cinayət işi açmaq imkanları var. Çünki hakimiyyət bu adamların əlində nələr var? Mülklərini çox dəqiq hesablaması siyasi var. Biz bunun şahidi olmuşuq ki, vurulan nazirlərin, vurulan oliqarxların mülkünün dəqiq hesablanmasının biz şahidi olmuşuq. Çünki ölkədə iki buxalteriya mövcud olub. Ağ və qara buxalteriya. Yəni, hakimiyyət ağ buxalteriya ilə güya görüntü yaradıb işləyir, amma qara buxalteriyanı hakimiyyət öz nəzarəti altında saxlayıb. Özlərinin auditləri, onun zaman-zaman menecerləri vasitəsilə onun auditini keçirib, yoxlamasını aparıb. Bu baxımdan həmin adamlar məncə cəsarət göstərib, ortalığa çıxa bilməzlər. Məsələn, onların bir nümunəsini, onların içərisində ən cəsarətli figur kimidir? İndi rəhmətə gedib təbii ki, onun haqqında danışmaq. Cirus Təbrizli. Fikir verdiniz, Cirus Təbrizli heç vaxt cəsarət göstərib meydana çıxmırdı. Amma zamanında çox cəsarətli. Allah rəhmət eləsin. Bəy, mən bir xatirəni danışım.
Buyurun. İzləyicilər üçün maraqlı olar. Bəlkə də çoxu bilmirdi. Amma İbrahim bəy xatırlatdı. Sirius Təbrizli axır vaxtlarında, ömrünün axır vaxtlarında təxminən 3-4 il vəfatına qədər çox narazı idi hakimiyyətdən. Çox epizodik açıqlamalar verirdi, amma hər dəfə tək mənə yox, yəqin ki, bir çox köşə yazarlarına zəng edərdi. Çox az, məsələn, məndən azı bir saat danışardı. Ürəyin açırdı, danışırdı narazılığı. Və İbrahim bəyin sözünə qüvvət üçün deyirdim. Deyirdim ki, ay Sirius bəy, bunu mənə niyə deyirsə, yəni mən sizin dediklərinizi yazıram. Çıxın, məqalə yazın, açıqlama verin. Yəni, boğulurdu o adam, İbrahim bəy haqlı deyir. Boğulurdu, bilmirəm hansı səbəblərdən, onun o şəxsi xarakterinə, öz şəxsi mənafiyinə toxunmuşdular. Yəni, necəsə, mənə maraqlı deyildi. Amma o telefon söhbətlərində elə bizim İbrahim bəyin dediyi problemləri deyirdi, millətin pis günə qaldığını deyirdi. Çox də, mən də ona hər dəfə təklif edirdim ki, yaxşı olar ki, bunu məqalə yazasınız, kitab yazarsınız. O da deyirdi, zamanı var, zamanı var. Zaman da əcəl imkan vermədi ona. Buyurun İbrahim bəy, mən bir keçirəm. Bax, indi mən sizə deməli bir faktı deyim. Onların deməli meydana çıxmamasının, çıxa bilməməsinin başqa səbəblərindən biri qeyd elədiyim kimi su sortağının olmasıdır. Çünki həmin adamlar birbaşa neft kapitalının mənimsənməsində birbaşa iştirak eləməsələr də. Çünki o zaman sürgün olunmuşdular, onlar bir qismi səfir, məsələn, Əli Nağıyev səfir işləyirdi və əslində onlar İlham Əliyev tərəfindən sürgün olunmuşlar. Yəni, o adiyyə sürgünlərin bir hissəsi həbs olunmuşdu, bir hissəsi səfir adı ilə sürgün olunmuşdu və hətta indiyə qədər də o sürgündə qalanlar var. Və bunlar bu baxımdan o neft kapitalından birbaşa yararlana bilməmişlər, dolayısıyla yararlanmışlar. Çünki onların burada müəyyən şirkətləri, müəyyən deməli, fəaliyyət göstərən biznes strukturları var idi. Çünki onlar ilkin kapitalı orta və xırda özəlləşdirmədən əldə eləmişdilər. Ona görə, o suç işlədiklərinə görə, onlar cəsarət eləyib, ortaya çıxıb, iradə qoya bilmirlər. Bu bir səbəb. İkinci səbəb, siz fikir verirsiniz, onlar fikir verin, həmin o komandaya baxın, Əli Nağıyev başda olmaqla hər biri mən Əliyevsiyəm deyir. O komandanın tezisi nədən ibarətdir? Bax, dünən sırada gün Gülər xanım da qeydə çıxış eləyirdi, bir debatda çıxış eləyirdi, ona sual verdilər ki, siz yapı müdafiə edirsiniz. O dedi ki, yox, mən yapın üzvü deyiləm, hakimiyyəti müdafiə edirsiniz. Dedi ki, bir mənalı cavab vermədi, dedi, mən Əliyevsiyəm. Bax, o kateqoriyadan olan kimi dindirsəniz... Bunlar elə bilir ki, bu xalqa, Heydər Əliyev bu xalqa çox yaxşılıqlar eləyirdi. Deməli, yox, burada o addan istifadədən söhbət gedir də. Təsəvvür edin ki, Əliyev adı altında, məsələn, onların tezləri nədən ibarətdir? Deyirdi ki, deyirlər ki, biz Əliyevin hakimiyyətə gətirilməsində çox əhəmiyyətli rol oynamışıq, biz Əliyevə sədaqətlə xidmət eləmişik, bugün biz oyundan kənar vəziyyətə düşmüşük. Amma o zaman qıraqda olan, ortada yeyib qıraqda gəzənlər bugün hakimiyyətdə təmsil olunur. Məsələn, Əli Nağıyevin İlham Əliyevin ətrafında dediyi adam kimdir? Təbii ki, Ramiz Mehdiyevdir. Və Ramiz Mehdiyev ilə bərabər digərləridir. Sadəcə cəsarəti satmır adını deməyə. Mesajlardan ki, siz deyin. Təbii, mesajlardan o hiss olunur. Və belə bir vəziyyətdə onlar özlərini belə hesab edirlər ki, məsələn, Ramiz Mehdiyevin zamanında dediyi bir ifadə var. Belə bir rus dilində ifadə işlətmişdi. Onun yanına adam göndərmişlər ki, Heydər Əliyevlə bağlı bir kömək eləsin. Akademiyada işləyən zaman, o zaman politikiski trup demişdi. O da hamının yadındadır, bunu hamı bilir. Və ona görə də bu istiqamətdə, deməli, onun ətrafına qıraqda qalanlar, onları bu prosesdən kənarlaşdıranlara qarşı bir şəxsi həm də qərəzlər var. Deməli, burada iki maraq var. Bir, revanş götürmək, bir Əliyev, yəni Heydər Əliyevdən qalma o komanda, o 91-lər, o digərləri güya bir araya gəlmək, istifadə eləmək,
revanş götürmək cəhdləri bu alınması mümkün olan deyil. Çünki o revanşist qrup çox cəsarətsiz, çox prinsipsiz mübarizəni yalnız deməli ardıcıl prinsiplər, prinsipal xarakterli insanlar apara bilərlər. O baxımdan da bunların yenidən revanş götürüb siyasi arenaya daxil olmaqları mümkün deyil. Bunlar sadəcə olaraq nə ola bilər? Bunlar bu cür deməli şəxsi qisaslarını almaq üçün bu cür çıxışlar edəcəklər. Təbii ki, bunların xeyri var, yəni ölkədəki vəziyyətin müəyyənləşməsi. Çünki toplum cəmiyyət, əgər bugün onu Əlin Ağayevin dilindən işitirsə, əgər bugün onu hakimiyyətdə olan birisi Eldar Mahmudovun haqqında deyirsə, Ziya Məmmədovun haqqında deyirsə və yaxud da digərləri haqqında deyirlərsə, təbii ki, bu daha təsirli olur. Onu biz müxalifət deyəndə bizi müxalifətçi kimi, yəni siyasi baxımdan belə hesab edirlər ki, biz deyə bilərik. Amma onu öz çevrələrindən, öz yaxınlarından deyəndə o daha deməli, təsirli olur və adamlar onu qəbul edir, inanırlar ona. Çünki zamanında bir komandada çalışırlar və bir komandada çalışdıqlarına görə xeyli informasiya malikdirlər, xeyli məlumatları var və bu baxımdan da bax, bu cür ifadələrin səslənməsi bir müddət ölkədə bu qruplar arasında kompromat davası, kompromat müharibəsi bir xeyli genişlənəcəkdir. İbrahim bəy, bir yaxşı sıralama elədiniz. Mənə də fürsət verdiniz bir replika deyim. Əziz izləyicilər, sizdən də xahişim oldu ki, bu yayını paylaşın. İbrahim bəy çox maraqlı bir nöqtəyə daşıdı söhbətimizi. Söhbətimiz hələ davam edəcək. Tələsmiş sizə təbii ki və maraqlıca. Deməli, İbrahim bəy, yaxşı dediniz ki, bir var müxalifətçilər, sizlər, bizlər qiymət verək hakimiyyətə. Bir də var həm özlərinin dediyi kimi, həm həqiqətən də bu partiyanın, Yeni Azərbaycan Partiyasının hazırki hakimiyyətin qurucusu olan onun ideoloji rəhbərlər qiymət verə. Mən xüsusən gənclər üçün, yeni prosesə qoşulanlar üçün bir xatırlamaydım. Məsələn, Sirus Təbrizli doğrudan da Yeni Azərbaycan Partiyasının tribunu sayılırdı. Yəni, alovlu natiqi idi. Onun dilləri... Çox cəsarətli idi, qorxmaz idi. Çox cəsarətli idi, haqqın demək lazımdır. Yəni, o Yeni Azərbaycan Partiyası ilə bağlı, Yeni Azərbaycan Partiyasının şəninə bəlkə tonlarla söz demişdi. Amma bugün Sirus Təbrizli və Yeni Azərbaycan deyəndə bir söz yada düşür. O demiş ki, Yeni Azərbaycan Partiyası simasız quldurlar partiyasıdır. Mən Əli İnsanovun məhkəməsində iştirak edəm ki, 2006-2007-ci ildə istəyirəm, sentyabrında gedirdi. O da təxminən buna oxşar bir söz dedi. Dedi ki, Yeni Azərbaycan Partiyası yox, yaramaz adamların partiyası. Və bugün hələ də Yeni Azərbaycan Partiyasının üzvü olan, yeri gəlmişkən Sirius Təbrizli Sətinə Əmrəmsən partiyadan çıxarılmadı, axıra qədər qaldı. Ya, bəlkə də Əli Nağiyev hələ də Yeni Azərbaycan Partiyasının üzvüdür və özünün dediyinə görə, yalancı özü olsun, mən onun sözünü yalancıyam, deyir ki, bu partiyanın iki nəfər olmasıydı, Yeni Azərbaycan Partiyası olmazdı. Kaş ki, olmazdı o iki nəfər elə. Biri Heydər Əliyev, biri Əli Nağiyev. Və o bugün Yeni Azərbaycan Partiyasının üzvlərin mal qarı ilə, heyvanlarla müqayisə edir. Yəni, jurnalist Azadlıq Radiosunun müxbiri ona sual verib ki, 700 min yapısı var nədir filan. Deyir ki, heç mən bugün bilmirəm o qədər inək var Azərbaycanda, yoxsa yoxdur. Bu da əslində bu sıralamalar, yəni bizim bu adın çəkdiyimiz adamlar bizim qəbul edib etməməyimizdən asılı olmayaraq qarşı düşərgədə böyük xidmətləri olan və müxalifətə qarşı kəskin mövqeyləri ilə seçilən insanlar olur. Yeni Azərbaycan Partiyasının, Yeni Azərbaycan Partiyasının edən insanlar olur və onların dilindən artıq bəyan olunur ki, bu sistem, bu quruluş, bu partiya, əgər partiya demək olarsa, necə bir böhran həddindədir, necə taqətdən düşüb və bunların ortadan getməsi an məsələsidir. Mən bunu qətiyyən pafosa qaplara və yaxud da eyforiya qaplara demirəm. Yəni, dün bəşər tarixində belə bir şey yoxdur ki, 700 min partiya bugün müxalifətin qabağına kim çıxardır? Bu günlər baxıram bir şəkil yayılır. Bu Ata Abdullayev deyilən bir təzə fenomen var ki, bütün respublika söyür onun şəklini görəndə, videosunu görəndə və o xalqın o münasibəti də təsadüfi deyir. Təsəvvür edin ki,
Bu adam dələduzluğa görə 2009-cu ildə mühakimə olunub, Azal şirkətinə 100 min ziyan vurublar. 2 ildən sonra onu azad ediblər və nə müqabilində müxalifətin mitinglərində əskər ölümlərinə qarşı keçirilən aksiyada qızlara, qadınlara və dinc nümayişçilərə qarşı yaramaz hərəkətlər etməklə də müxalifət fəallarına qarşı kobud, əxlaqa sığmayan fəaliyyətinə görə. Və belə bir adamla bugün İbrahim bəy İlham Əliyevin şəkli yayılıb, şəkil çəkib yayılıblar. Yəni, hətta kiminsə elə bir dostu tanışı olsa, o adamın azsa özünü, öz reputasiyasını düşünmə qabiliyyəti varsa, deyər ki, qardaş, dostluğumuz öz yerində, amma mənlə şəkil çəkdirib yayılırma, çünki səni hamı suyur, səni hamı lənətləyir. Yəni, İbrahim bəyin dediklərinə qoşularaq, mən də onu demək istəyirəm ki, bizim bəzən təbəssüm etdiyimiz, bəzən belə ötəri baxdığımız bu epizodları üst-üstə yığanda bir tablo alınır və o tabloda görünür ki, hakim qüvvə doğrudan da siyasi iflas ərəfəsindədir. İndi növbəti mərhələ düşür İbrahim bəy kimi Azərbaycanda fəaliyyət göstərən bizim liderlərimizin, bizim siyasətçilərimizin üzərinə ki, bu siyasi iflası rəsmiləşdirsinlər. Ölkədə doğru, dürüst, gerçək dəyişikliyi baş versin. Buyurun İbrahim bəy, mən biraz uzatdım. Təbii, siz çox yaxşı yerə gəldiniz. Deməli, hakimiyyət komandasında bir aşınma gedir. Mərkəzdən qaçma meyilləri başlayır və baş verəcək. Yəni, bir zamanlar qeyd elədiyimiz bu və digər səbəbdən oyundan kənar salınmış, amma 10 illərini hakimiyyətin daxilində bir məmur kimi təmsil olunmuş adamlar danışırlarsa, adamlar fikirlərini ifadə edirlərsə, bir müddətdən sonra artıq hakimiyyət daxilində biz bu, indi-indi bu biz qımıldamaların görürük, müşahidə edirik. Yəni, bu proses dəyişikliyi şərtləndirən başlıca əlamətlərdən biri siz dəyişikliyə gəldiniz. Ölkə hakimiyyətdə, yəni bu avtoritar rejimi idarə edən məmurların, yəni bu hökumətin, hakimiyyətin parçalanması prosesinin baş verməsidir. Mərkəzdən qaçma meyillərinin güclənməsidir. Bunun ilkin mərhələsi başlayıbdır. İlkin mərhələsini mən qeyd elədim. Artıq bir kompromat müharibəsi gedir. Fikir verin, hər gün yeni-yeni kompromatlar açılır. Hər gün yeni-yeni. Məsələn, daha çox ortalıqda yeyib qıraqda gəzən Fəzail Ağmalıyev bağlı bir silsilə onun mülkləri ilə bağlı məlumat açıldı və məlum oldu ki, Xətai məhkəməsi bunun binasında oturur və Fəzail Ağmalıyev izahı haqqı verir. Və bu, yəni bu cür indi ən xırda bir deputatın imkanları o qədər də hakimiyyət risakları, təsir imkanları geniş olmayan birisinin kiminsə kölgəsinə sığınan hakimiyyətdə iri aliqatlardan kiminsə kölgəsinə sığınıb bu işləri görən adamlarla bağlı bu kompromatlar asılacaq və siz özünüz görəcəksiniz. Hakimiyyət daxilində bu proses sürətlənəcək. Bu, mərkəzdən qaçma prosesinin ilkin əlamətidir. Yəni, hakimiyyət daxilində ayrı-ayrı məmurlar, ayrı-ayrı adamlar bir-biri ilə bağlı ifşa edici materialları gündəmə gətirirlər və bunu gizlin şəkildə gündəmə gətirirlərsə, bu qapalı şəkildə gedirsə, bu prosesin açıq müstəviyə keçməsi gözlənilir. Və hətta bu hakimiyyətin daxilində ortalığa çıxıb cəsarət göstərib, mülkü qoyacaq bir adam yoxdur məhz ona görə ki, bəzən tez-tez deyirlər ki, məsələn, hakimiyyət daxilində xüsusən bu kimsə niyə ortaya çıxıb iddia qoya bilmir? Bu tipli hakimiyyətlər daxilində mümkün deyil, avtoritar rejimlərdə, çünki onlar
o qədər sus işləyiblər, onların o qədər cinayəti var ki, onların deməli istənilən zaman, istənilən girov götürülmüş adamlardır əslində. Bəli, onlar öz cinayətlərinin girovudurlar əslində. Yəni. Bu da yəni onlar ailənin əlində törətdikləri cinayətin girovuna çevriblər. Əslində hakimiyyətdə bu gün fəaliyyət göstərənlərin demək olar ki, bütün əksəriyyəti belə bir girovluqdadırlar. Amma bu uzun müddət davam edə bilməz. Və bir zamanlar toplumu da bunlar girov götürmək istəyirdilər. Bir zamanlar hədə, qorxu içərisində saxlamaq istəyirdilər. Fikir ediniz, artıq hakimiyyətin toplum üzərində yeritdiyi siyasət, represiv siyasət əks effekt verdi, özünə qayıtdı və toplum o qara qorxudan çıxdı, toplumun içərisində o qorxu nifrətə çevrildi. Bir faktı mən deyim, məsələn, Diklas yananda Azərbaycanda bundan əvvəl sadalasaq 12-yə yaxın daha böyük yanğınlar baş verib, hətta sayı daha çoxdur. Bunların içərisində bazarlar olub, ticarət mərkəzləri olub, böyük binalar olub, obyektlər olub. Həmin o obyektlərdə yüzlərlə insanın malı, mülkü, milyonları gedib. Amma siz fikir verirsiniz, o zaman deməli o sahibkarların səsi çıxmırdı, o sahibkarların ehtirası eşidilmirdi. Amma bugün məsud iqlasda baş verən hadisə ilə bağlı o sahibkarların bir araya gəlməsi, kollektiv şəkildə ehtiraz eləməsi, mövqe sərgiləməsi, ayaqlanması, iradə ortaya qoyması hakimiyyəti məcbur elədi ki, hakimiyyət onlarla bağlı deməli, prezident İlham Əliyev Prezident fondundan 3 milyon dollar pul ayırdı. Bu nə deməkdir? Bu deməkdir ki, toplum artıq əvvəlki toplum deyil. Əvvəl milyonları yanan, əvvəl milyonları əlindən alınan həmin o sahibkarlar susurdularsa, indi o sahibkarlar birgə bir yerdə fəaliyyət göstərib etiraz edirlər və onların 2 günlük o müqaviməti nəticəsində onlar artıq öz istədiklərinə nail oldular. Çünki bu proseslər birbaşa hakimiyyətin yürütdüyü bu korrupsiya sisteminin, piramida sisteminin ortalığa çıxardığı bir ziyan idi. Yəni, yuxarıda deməli, iri məmurlar arasında, aliqahlar arasında gedən bu savaş, bu dava qalmaqal, sonda bu cür nəticələnir və onun zərbəsi birbaşa sıradan vətəndaşlara, orta və xırda sahibkarlara deyil. Bu zaman-zaman belə olub. Amma bu dəfə sahibkarlar kollektiv iradə nümayiş etdirdilər və geri çəkilmədilər. Deməli, toplumda artıq müxtəlif yerlərdə görürsünüz, dünən yox sırağa gün, deməli, köçkünlərlə, qaçqınlarla bağlı. Bəli, ayrı-ayrı lokal sosial ehtirazlar da çatanır. Bəli, bir ehtiraz aksiyası baş verdi. Nəyin üstündə? Məlum oldu ki, qaçqın və köçkünlərə tikilən evdə yalnız bir evi bəziyib düzüyüblər mebelinə. İlham Əliyev gəlib həmin evə girib, həmin evdən çıxıb gedəndən sonra o mebeli yığışdırıblar. Digər, ona məlumat veriblər ki, bütün evlər bu vəziyyətdədir və artıq həmin o insanlar dilə gəlib, yolu bağlayıb, ehtiraz eləməyə başlayıblar. Və deməli, indi bunu ümumiləşdirsək, artıq toplumun ayrı-ayrı sosial qruplarının lokal ehtirazları, çıxışları və bu lokal ehtirazların, çıxışlarının davamlı olması qorxunun nifrətə çevrilməsi ilə bağlıdır. Yəni, artıq qorxu nifrətə çevrildiyinə görə o adamlar ehtiyat eləmir və açıq şəkildə sözünü deyir. Bax, uzağa getməyin. Nizami rayonunda İsra hakimiyyətinin topladığı o videoya baxmışsınız adamlarla, sahibkarlar. Bir qadının orada çıxışına qulaq asınız, deyir, mənim 25 yaşlı bir oğlum var, qoy onu həbs eləsinlər. Bizə deyirlər, dözün. Dözün. Amma dözün, biz dözməyəcəyik. Nə qədər dözməliyik? Artıq dözümümüz yoxdur və dözmək fikrimiz də yoxdur. Və bu nədir? Bu nə deməkdir? Bu deməkdir ki, artıq o toplumun ayrı-ayrı istər
orta sahibkarlar olsun, istər xırda sahibkarlar olsun, istər sıradan vətəndaşlar olsun, istər kiçik alverçilər olsun. Bütün bunların artıq qorxusu nifrətə çevrilir və bunlar yaşamaq uğrunda, bunlar özlərinin gələcəyi uğrunda mübarizəyə qalxırlar. Çünki əlində olan bütün malını, mülkünü verib və bu gələcəyini yandırıb, orada qadının dediyi kimi deyir, biz uşaqlarımızın gələcəyini yandırmışıq, biz tiklas yanmayıb, bizim mallarımız yanıb, sözümüz, həyatımız yanıb. Və bu baxımdan yəni demək istəyirəm ki, bu proses artıq aşağıdan yuxarıya doğru bu orta hakimiyyətin orta rangında bu proseslər gedəcək. Nisbətən yuxarı rangında proseslər gedəcək və o proseslərin gedişidir ki, bugün biz onun əlamətlərini qırağda bu cür deməli, eşidirik. Əlin Ağyevlər, digərlər bunu ifadə edir. İbrahim bəy, qeyd etdiyiniz xalqın narazılığı, hakimiyyətdə qarşı nifrəti, bəyənməməyi, bu hakimiyyəti yola salmaq istəyi, bunlarla mən razı sizin fikrinizə qatılıram, doğrudan da xalqın vəziyyəti dözülməzdir. Amma bir populist bir fikir var idi əvvəllər, indi bilmirəm Azərbaycanda işlənir, işlənir. Deyirdilər ki, xalq bu rejimi də bəyənmir, amma müxalifəti də bəyənmir. İndi siz necə qiymətləndirirsiniz? O narazı xalq öz dərdinin ifadəçisi kimi, problemlərini həll edə biləcək qüvvə kimi, etimad nöqtəsi kimi, sizlərə, konkret olaraq Milli Şuraya, müxalifətə dəstək verməyə hazırdır, yoxsa hələ axtarışladılar ki, belə bir qüvvə gəlsin, obrazda desək, ağaqlı oğlan gəlsin, biz də onunla birləşək, günə çıxaq. O kimlər ki, deyir ki, bu 25 illik mübarizənin nəticəsi yoxdur. Əslində, bu 25 illik mübarizənin nəticəsidir. Yəni, bu 25 ildə o toplum cəmiyyət onun qarşısında örnəklər gördü. Bax, o müxalifət, o həbsxanalar, insanların həbsxanalara düşməsi, həbsxanalarda sınmaması, əfərzəsi yazmaması, həbsxanadan çıxıb yenidən yola davam deməsi, mübarizəni aparması, bunu insanlar bu sosial şəbəkələr vasitəsilə görür, izləyir bu çıxışları və bu örnəkləri görür. Yəni, toplumu hərəkətə gətirmək üçün, cəmiyyəti hərəkətə gətirmək üçün cəmiyyətin təşəbbüs karlığını o mexanizmi işə salmaq üçün örnəklərə ehtiyac var idi. Və çox az bir sayda adam, məsələn, müxalifətin sayı xeyli azalmışdı, sıraları xeyli seyrəlmişdi. Bir hissəsi mühazirət eləmişdi, bir hissəsini hakimiyyət ələ almışdı, düşərgəsini dəyişmişdi. O ardıcı idealist prinsipal mövqə aparanlar isə meydanda nümunə göstərərək toplumda o təşəbbüskarlığın tədricən alovlanmasına, qalxmasına, o öləzməkdə olan o odu sönməyə qoymamaq və o bir məşhur rəvayətdə ki var, quş öz dimdiyində su gətirir. Və biz o qədər, bunun özü bir obrazlı ifadədir, bir təşbihdir. Əslində, müxalifətdə bax, o azadlıq odunun, demokrasiya odunun sönməməsi üçün o quş kimi dimdiyində su gətirirdi. Və onu, deməli, atəşlənməyə, onun təşbihdir, əslində, alovlanmasına xidmət eləmək üçün. Birində söndürür, birində isə onu alovlandırır. Yəni, müxalifət, deməli, özünü bir təşkilat kimi qoruyub saxladı bu 25 müddətində, xalqın avanqardı kimi, xalqın siyasi iradəsinin ifadəsi kimi çıxış eləməyə başladı. Həmişə onun sözünü deyib, həmişə onun hüquqlarını müdafiə edib. Baxın, görün, bax, Milli Şura bir birlik kimi bütün həbs olunanların yanında olub. Siyasi mənsubiyyətinin olub-olmamasından asılı olmayaraq, mövqeyindən, əqidəsindən asılı olmayaraq, kimin haqqı harada pozulubsa, həmişə onun yanında olub. Həmişə onun mövqeyini müdafiə edib, həmişə onun istək və arzularını, bütünlükdə toplumun sosial ehtirasının ifadəçisi olub. Bu baxımdan, topçinin nə deməyindən asılı olmayaraq, xalq
belə şeyləri dəyərləndirir. Nə yaxşı onudur, nə pis onudur. Kim nə deyir desin, o demagoji söhbətlərdir ki, xalq ağlayan göz kör olar, o demagoji söhbətlərdir ki, bu xalqla mümkün deyil, bu xalqın gözü tərəzidir. Xalq hər şeyi görür, hər şeyin qiymətini verir və qiymətləndirir. Xalq meydanlarda mübarizə aparan, zindanlardan, həbsxanalardan keçib gələn bu müxalifəti ortalıqda görübdür. Sadəcə xalqla müxalifət arasında məsafənin yaranmasının səbəbi olub ki, bu 25 il müddətində hakimiyyətin, yəni 10 il bundan qabaqçı, və yaxud da 15 il bundan qabaqçı, o hakimiyyətin möhkəm olduğu vaxtlarda bu, inanmayıb bu müxalifətlə nəyisə dəyişmək mümkündür. Ona görə də bu, meydana çıxmayıb. O cəsarətin sahibi deyildi, meydana çıxıb özünü qüdasa versin. Yalnız meydana çıxan kimləri də meydana çıxan siyasi mənsubiyyəti olan idealistləridir. Ki, o xalqa örnək göstərirdi, o topluma örnək göstərirdi. Bugün nə baş verir? Bugün o idealistlərin indiyə qədər dediyi ki, bir zaman bizim apardığımız bu mübarizənin nəticəsi olacaq, bir zaman biz bu xalq, enerjili xalqın enerjisi aşıb daşacaq, o meydanlarda 14 gündən artıq yatıb duran bu xalq, və ilin xalqı elan olunan bu xalq günlərin bir günü də bu avtoritar rejimlərə, o zaman yadelli işğalçılara qarşı, imperiyaya qarşı mübarizəni aparırdı. Bu zaman içərimizdə daxil olan özümüzünkilərə qarşı, yəni rəhmətli ki, İsmail Şıxlının dediyi kimi, sapı özümüzdən olan baltalara qarşı. Təbii ki, bu mübarizə indi öz nəticəsini verməyə başlayır. Nə baş verir? Fikir verin, indi yeni bir distur formalaşır. Artıq hakimiyyət nüfuzunu itirməyə başlayır. Hətta hakimiyyət bayaqdan biz təhlil edirik. Öz keçmiş üzvləri arasında, bugünkü üzvləri arasında belə ehtimadını itirməyə başlayır. Və bütövlükdə xalqın arasında, toplumun içərisində ehtimadını itirməyə başlayır. Müxalifət isə o itirilmiş ehtimadı qazanmağa başlayır. Yəni, artıq dəyişiklik işarçısını görən, dəyişiklik apalasını hiss eləyən toplum indi müxalifətin arxasına gəlir. Bilir ki, o dəyişiklik... Ən önəmli faktor budur, bəy, xalqın kütləvi bu siyasi prosesə qoşulub, xalqa müxalifətə dəstək edir. Bu prosesi önündə olub apara biləcək bir təşkilat var. Xalq xaos istəmir. Xalq əlində olan pis yaxşı nəyi varsa onun dağılmasını istəmir. Xaotik vəziyyəti istəmir. Ona görə xalq xaotik prosesə meyilli deyil. Xüsusilə Azərbaycan xalqı o prosesə meyilli deyil. Və bizim hakimiyyətimizin devrilməsindən tutmuş bu günə qədər biz onu hiss elədik ki, Azərbaycan xalqı xaotik proseslərin yaranmasında maraqlı deyil. Və bu xalq bu prosesləri nizamlı şəkildə ardıcıl axıra qədər apara biləcək bir qüvvə axtarır, alternativ bir qüvvə. O qüvvəni axtarmırdı xalq, o qüvvə var idi ortada. Amma o qüvvə hakimiyyət tərəfindən çox kəskin represiyalara uğradığına görə, o qüvvə bu və ya digər formada zəiflədildiyinə görə, yəni ağır şərtlər altında fəaliyyət göstərdiyinə görə, xalq onu duyub hiss eləyirdi və indi artıq həmin qüvvənin sınmadan, geri çəkilmədən, o sınaqlardan çıxmış müxalif qüvvəni xalq gördü, hiss elədi və indi xalqa sınaqdan çıxmış, onu öz arxasıca apara biləcək bir təşkilata ehtiyac var. Təbii ki, bu təşkilat özünün strukturlarını qoruyub saxlaya bildi. Məsələn, Azərbaycan Xalq Cəbhəsi,
bir o qədər parçalansa da, dağılsa da, hakimiyyət onu parçalamağa cəhd eləsə də, müxtəlif müdaxilələrlə bir neçə yerə parçalasa da belə, o təşkilat özünü qoruyub saxlaya bildi və bunu da xalq qiymətləndirir. Və özünü qoruyub saxlamaqla bərabər bir birliyin yaranmasına, bir milli şura kimi çox ciddi bir birliyin ortalığa çıxması və bu milli şuranın bu bir birlik kimi siyasi sınaqlardan uzaq çıxması, 2013-cü il prezident seçkilərindən üzvləri milli şuranın sədri Cəmil Həsənlinin və milli şuranın üzvlərinin apardığı mübarizə. Yəni xalq bugün müşahidə edir və görür ki, ortalıqda olan real qüvvə bu müxalifət, öz təşkilatlarını qoruyub saxlayan bu müxalifət mobil bir qüvvəyə çevrilib. Mobil bir komandaya çevrilibdir. Amma o eyni zamanda hakimiyyətini də tanıyır. Bu hakimiyyəti də tanıyır, onun xarakterinə də, bu avtoritar rejimin mahiyyətini bilir ki, o avtoritar rejimə mobilləşmiş, mobil komandası olan bu qüvvə qalib gəlməkdə tək başına mümkün deyil. Ona görə də biz xalqa da müraciət eləyəndə deyirik ki, bu hakimiyyətə xalqın vasitəsi ilə, xalqın dəstəyi ilə, xalqın iradəsinə söykənərək bu hakimiyyəti dəyişmək lazımdır. Və əslində biz indi o demokratik açılımın önünü açılması üçün biz ona görə xalqı meydanlara səsləyirik. Və xalq artıq özünün seçdiyi və uzun müddətdən bəri izlədiyi, indi isə bir mənalı şəkildə seçdiyi komandası bu hakimiyyətə alternativ ola biləcək bir təşkilatı, bir birliyi, bir komandanı görür və ona görə o özünün bütün hüquqlarını, özünün bütün fəaliyyətini ona etibar eləmək, yəni xalq artıq o müxalifət, o komanda, o mobil komanda xalqın o etibarını qazanır ki, gələcəkdə keçid hökumətinin yaranması üçün, ehtimat hökumətinin yaranması üçün meydan hərəkatından, təbii ki, demokratiyasından doğacaq bu modelin formalaşması üçün, legitimləşdirilməsi üçün xalqa ehtiyac var və xalq bu müxalifətin bu sifarişini qəbul eləyir. Müxalifət də xalqın sifarişini qəbul eləyir. Yəni, xalq da deyir ki, biz sənin arxanca meydanlara gələcəyik, biz sənə etibar eləyirik. Və heç təsadüfi deyildi ki, deməli, Əli bəy meydanda xalqa o sifarişi verdi. Xalqın o inamına, o məsuliyyət öz üzərinə götürdü. Milli Şura bir komanda kimi o məsuliyyəti öz üzərinə götürdü ki, biz demokratik dəyişikliklər reallaşına qədər sizi o dəyişikliyə aparacaq. Və indi həmin o əvvəlki fikrimizə qayıtmış olsaq, yəni ortalıqdakı mövcud real siyasi disturu, deməli, repressiv hakimiyyət zəifləyir. Ardıcıl, prinsipal mübarizə aparan müxalifət güclənir. Hakimiyyətin zəifləməsi onun elektoral bazasının daralması ilə, xalqın onun arxasından çəkilməsi ilə, müxalifətin güclənməsi xalqın müxalifətə ehtimad göstərməsi ilə, beləliklə xalq, müxalifət eyni bir düşərgədə cəmləşir, formalaşır və ayın 19-undan küncə sıxışdırdığı hakimiyyətin üzərinə daha cəsarətlə, daha inamla yeriyir və onu məcbur edir ki, xalqın dəstəyi ilə məcbur edir ki, o açılıma getsin və xalqla hesablaşsın. Yəni, bu meydan demokratiyası, o xalq və müxalifət birliyinin mexanizminin artıq işə düşməsindən xəbər verir.
və hakimiyyəti də qorxudan budur. Hakimiyyət də mitinqlərin qabağını məhz buna görə alır. Xalq bilir ki, artıq, hakimiyyət bilir ki, artıq xalq dəyişikliyə köklənir. Hakimiyyət bilir ki, artıq o dəyişikliyi reallaşdıra biləcək qüvvəni sıradan çıxara bilmədi. Xatırlayırsınız, İlham Əliyev bütün çıxışlarında deyirdi ki, 2008-ci il deməli, prezident seçkilərində deyirdi ki, bir müddətdən sonra bu müxalifət siyasi arxivin zibilliyinə göndəriləcək, siyasi arxivə göndəriləcəkdir. Amma bu siyasi arxivə göndərmək istədiyi müxalifəti sıradan çıxara bilmədi. Repressiyalar, zindanlar bu idealist camiyəni qorxutmadı və o camiyə özünü qoruyub saxlaya bildi və bugün o yenə pasiyanar qüvvənin qarşısında əsas yadro kimi xalq müxalifət birliyinin mexanizminin işə düşməsinə 19-u yanvar mitingi təkan verdi və bu proses artıq təkmilləşə davam edir və növbəti mitinglərdə biz artıq o 25 min, 30 min, 40 min, 50 min, 60 min, 70 min, 80 minə qədər yüksələcəyini və o yüksəldikcə də o bütövləşmə, birləşmə mexanizmin təkmilləşdirilməsi prosesi gedəcəkdir. Və ona görə hakimiyyət bundan çox narahatdır və təbii ki, hakimiyyət daxilində olan politologlar, bu məsələləri daxili xidmət sorğuları aparır, araşdırır, müzakirə eləyir və elə hesab eləməyin ki, onlar bu təhlillərdən, xidməti təhlillərdən nəticələr çıxarırlar. Məsələn, bu yaxınlarda Azadlıq Radiosunun apardığı 10 min nəfər arasında apardığı təhlili hakimiyyət strukturları, əllərində bir qədər resursları olsa belə o dərəcədə mobil deməli bir test keçirə bilərlər. Amma bunun adı Azadlıq Radiosu belə böyük nəhəng bir testi keçirdi və siz yəqin onun nəticələri ilə bağlı məlumatınız var. Orada deməli Əli bəyin 60% səs çoxluğu ilə öndə olması. Yəni, burada kimsənin müdaxiləmə imkanları olmuyor. Yəni, burada hər kəs bir dəfə səs verə bilər, bir aqidən səs verə bilər. Bu baxımdan da məndə olan məlumata görə hakimiyyət Azadlıq Radiosunun apardığı bu sorğudan xəbər tutub. Çünki bu sorğu kifayət qədər mən deyərdim ki, profesional şəkildə aparılıb. Əvvəlki sorğularda nə idi? Əvvəlki sorğularda insanlara sual verəndə insanlar qorxub sualın cavabını vermirdilər. Yəni, hər hansı bir sualı hakimiyyətlə bağlı, yaxud liderlərlə bağlı o ehtiyat edirdi və fikrini gizlədirdi, ifadə edirdi. İbrahim bəy, o izləyicilərə məlumat verək ki, əziz izləyicilər, İbrahim bəy o sorğudan ki, Azadlıq Radiosu, səhvləmirəmsə, yola saldığımız həftədə bir sorğu keçirmişdir ki, hansı siyasi liderə etimad göstərirsiniz, orada yanılmıramsa 66%-dan daha çox idi. Əli Kərimli Azərbaycan Xalq Səhvəsi Partiyasının sədrinə etimad göstərmişdir respondentlər, o barədə danışırıq. Yəni, bu sorğunu, deməli, Azadlıq Radiosu, bu sorğunun doğruluğuna həm də ona görə inanmaq lazımdır ki, böyük sorğuların əksəriyyətini hətta keçirəndə insanlar ehtiyat edib, bayaq qeyd elədiyim ki, fikrini ifadə eləməkdə ehtiyat edirdi. Amma indiki vəziyyətdə insanlar fikrini açıq şəkildə ifadə edir. Məsələn, fikir verin canlı yayınlara interaktivdir, çox interaktivdir. Zəng eləməsi, bəli, sonra sosial şəbəkələrdə birbaşa müzakirələrdə özünün adından yazması. Bunlar onu göstərirdi ki, artıq insanlar qara qorxudan çıxdığına görə belə bir vəziyyə, belə bir məqamda sorğunun aparılması o fikirlərin artıq həqiqiliyinə heç bir şübhə yeri qoymur və mən də olan məlumata görə hakimiyyət bu sorğudan öz xidməti işi üçün istifadə edib və məmnun deyil və özlərinin gerçəkdən deməli, uduzmasının, müxalifətin önə çıxmasının, xalqın müxalifətə dəstək verməsinin fərqindədirlər
Və bu son addımlar da kimin nə deməyindən asılı olmayaraq, ardıcıl olaraq sağa-sola bu ağır vəzi özlərinin, yəni bu maliyyənin ağır durumunda o səxavətlə belə pulların paylanması yəqin ki, birbaşa deməli bu sorğuların həm də nəticələrindən, çünki özlərini də apardığı sorğularlar. Bir anda üzr istəyirəm, burada izləyicilərimizdən biri yazıb, mən ümid eləyirəm ki, bunu yazan məlumatsızdır, qərəzlə yazmır, deyir ki, Azadlıq radiosu öz radionuzdur, Əli Kərimin radiosudur, nəticə əlbəttə belə olmalı idi. Əziz izləyicilər, doğrudan da kim bu fikirdədirsə, yəni informasiyasızlıqdan, mən onlara çatdırım ki, Azadlıq radiosu ilə Azadlıq qəzetini qarışdırmayın. Bu sadəcə ad oxşarlığıdır, düzdür. Azadlıq radiosu da demokratik dəyərlərin tərənnümçüsüdür, azadlıqların tərənnümçüsüdür, amma bu iki tamamilə fərqli quruluşdur. Azərbaycan Azadlıq qəzeti, bax indi siz yayımın izləyirsiniz, mən o qəzetin həm YouTube və Facebookundan yayımı deyirəm, özüm də həmin qəzetinə əməkdaşıyam. Azadlıq qəzeti Azərbaycan Xalq Cəbhəsi tərəfindən təsis olunub, amma 98-ci ildə partiya onun təsisindən imtina edib. Bugün partiya adiyyəti olmayanıdır, amma Azadlıq qəzetinin əməkdaşları arasında Xalq Cəbhəsini dəstəkləyən, mənim kimi cəbhəsi olan və cəbhəsi olmayan insanlar var. Azadlıq radiosu isə nə o vaxtı, nə indi Azərbaycan Xalq Cəbhəsinə, Əli Kərimliyə bağlı olan bir təşkilat deyil, tamamilə ayrı bir quruluşdur. Amerika Dövlət Departamenti tərəfindən dəstək maliyyələşdirilir. Mərkəzi də Praqadadır, Azərbaycan ofisi də var idi, Azərbaycan hökuməti ona qapısını bağlıdır. Yəni, orada hətta mən qətiyyətlə deyə bilərəm ki, heç bir cəbhəçi işləmir, bir nəfər də cəbhəçi işləmir. Bəli. Yəni, bizim iradəmizdən kənar Amerika dövlətinin bir yaratdığı müstəqil quruluşdur, media quruluşdur. Bizim onun fəaliyyətinə heç bir nə cavabdehliyimiz var, nə də təsir imkanlarımız var. Mən bunu elə yaxşı ki, o sualı yazdı izləyicimiz, mən bir arayış kimi verdim ki, biləsiniz ki, Azadlıq radiosu ilə Azadlıq qəzeti tamamilə fərqli-fərqli təsisatlardır. Yəni, bir-birinə tabiçiliyi var, nə adiyyəti. Bizi sadəcə birləşdirən hər iki quruluşun azadlıq ideyalarının, demokratiya məsələlərinin prioritet seçməsidir. Buyurun, İbrahim bəy, üzr istəyirəm. Mən burada deməli bir məqama da diqqətə çatdırmaq istəyirəm. Həm daxildə, həm də xaricdə. Azərbaycan Xalq Cəbhəsinin və Milli Şuranın bir alternativ kimi qəbul olunma prosesi gedir. Bax, bir faktı mən daxildəki məsələləri geniş şəkildə danışdıq. Sorğu ilə bağlı məlumat verdik və Əli bəyin 65-66% sorğuda önə çıxması, səs alması kifayət qədər özündən sonraki oponentlərini xeyli geridə qoyması bu daxildə bir lider kimi Əli bəyin, bir təşkilat kimi Azərbaycan Xalq Cəbhəsinin, bir birlik kimi Milli Şuranın təbii ki, reytingindən xəbər verir. Siz yəqin bu ilki Amerika Departamentinin hesabatını dinlədiniz. Heç təsadüfi deyil ki, o hesabata Siyavuş Norozov münasibət bildirərkən belə bir ifadə işlətmişdi ki, Amerika Departamenti sanki Azərbaycan Xalqçısının, Milli Şuranın, Əli Kəriminin dediklərini yazıb. Olduğu kimi bəri deyib köçürdü. Onların deyilərin olduğu kimi köçürdü. Hətta indiyə qədər görünməmiş bir fakt. Yəni, bu hakimiyyət Azərbaycan Xalq Cəbhəsini və Milli Şuranı, Əli bəyi, Cəmil Həsənlini Nərdaran hadisələrinə bağlamaq, zəhləri ilə dini radikalizmi adı altında hədəfə almaq, heç təsadüfi deyil ki, Bakı şəhər, Bakı baş, Azərbaycanın baş prokuroru özünün müşavirəsində Azərbaycan Xalq Cəbhəsini radikal dinçi qüvvələrlə birləşib hakimiyyətin dəyişməsi cəhdində bulunmağı ilə bağlı iddiam elədi. Təbii ki, bütün bunlar
ölkə daxilində baş prokuror tərəfindən belə bir ifadənin işlənməsi, baş prokurorun apardığı kollegiyada bu ifadənin işlənməsi, Azərbaycan Xalq Cəbhəsinin belə bir terrorist təşkilat kimi ifadə olunması, yəni radikal mübarizə və hakimiyyətin güc yolu ilə dəyişdirilməsi ifadəsi deməli elə belə ifadə deyil. Yəni Qərb də hiss eləyirdi ki və görür ki, müşahidə aparır ki, buradakı səfirlərinin, buradakı digər informasiya vasitələri ilə apardığı müşahidələrdən belə qənaətə gəlir ki, ölkədə yeganə alternativ olan təşkilat Azərbaycan Xalq Cəbhəsi, Birlik kimi Milli Şura, lider kimi Əli bəy hədəfdədir. Ona görə departament Azərbaycan Xalq Cəbhəsi ilə bağlı indiyə qədər görünməmiş belə bir ifadə işlətdi. Dünyəvi, demokratik Azərbaycan Xalq Cəbhəsi ifadəsini işlətdi. Yəni, sizin dediyiniz deməyinizdən asılı olmayaraq, bu hakimiyyətə bir mesajdır, sizin nə deməyinizdən asılı olmayaraq, sizin bu qüvvələri radikal dinçlərlə eyniləşdirməyə cəhd eləməyinizə baxmayaraq, biz bu qüvvə haqqında tamamilə fərqli bir mövqədəyik, tamamilə fərqli bir fikirdəyik. Nə üçün? Çünki Milli Şuranın apardığı bütün mitinglərdə Azərbaycan bayrağı və eyni zamanda Azərbaycan bayraqları ilə bərabər həm də Avropanın bir bayrağı və Azərbaycan Xalq Cəbhəsinin Milli Şurası, Milli Şuranın əsasnaməsində Milli Şuranın Birlik kimi əsasnaməsində Qərbə inteqrasiya ilə bağlı maddənin olması təsbit olunubdur. Yəni, bu baxımdan demək istəyirəm ki, artıq həm Qərb tərəfindən, həm daxildə, yəni beynəlxalq təşkilatlar tərəfindən və daxildə artıq bu birlik, Azərbaycan Xalq Cəbhəsi və Milli Şura bir alternativ kimi qəbul olunmağa başlayır. Bunun son hadisələr göstərir ki, avtoritar rejimlərə qarşı təbii ki, mübarizənin aparılmasının nə qədər çətin olduğunu dərk edib başa düşürlər. Heç təsadüfi deyil ki, yenə Amerika Departamenti, Qərbin beynəlxalq təşkilatları ifadələrindən biri buydu ki, Azərbaycan hakimiyyəti əgər xalqın, müxalifətin seçki hüququnu mənimsəyirsə, saxtalaşdırırsa, artıq başqa bir mübarizə yolu qoymur. Və bu avtoritar rejimlərə qarşı mübarizədə təbii ki, seçkilərin baş verməsi, seçkilər vasitəsilə hakimiyyətə gəliş xeyli sual altına düşüb. Çünki hakimiyyət bütün seçkilərdə seçkini saxtalaşdırılıb, hakimiyyət dəyişiklərinin baş verdiyi zamanlarda bu 2003-də belə olubdur, bu 98-ci ildə belə olubdur, bu 2005-ci ildə Azadlıq blokunun parlamentdə çoxluq qələbə qazanması ilə bağlı belə olub. Yəni 2013-cü ildə qəbul olub və nəhayət 2013-cü ildə seçkilərin 58% saxtalaşdırılması ilə bağlı beynəlxalq səviyyədə bəli qərar olub. ATƏT-in və ATƏT-də təmsil olunan bilirsiniz ki, Avropa və Amerika ATƏT-də birgə təmsil olunur və koordinasiya edirlər, hərəkətlərini izləyirlər. ATƏT kimi bir təşkilatın, yəni bütün dünyanın həm Qərbin qüvvələrinin təmsil olunduğu bir təşkilatda Azərbaycanda 2013-cü ilə seçkilərin 58% saxtalaşdırılması ilə bağlı bir rəy ortalığa çıxdı. Və bu baxımdan toplumda, cəmiyyətdə də belə bir fikir yaranıb ki, seçki ilə hakimiyyətə gəlmək mümkündürmü belə bir hakimiyyətlə? Təbii ki, biz bu sualı dəyərləndiririk və ona görə də Milli Şura 2019-cu ili seçki islahatı ilə elan edib. Xatırlayırsınız, Əli bəy bununla bağlı, Cəmil bəy bununla bağlı məxsusi bir verilişdə çıxış edib Milli Şuranın 2019-cu ili seçki ili elan elədiyini və məqsəd deməli seçki islahatının, yəni
Əgər islahatlar gedəcəksə Azərbaycanda, o islahatlar birinci seçkidən başlamalıdır. Yəni, söhbət, bax biz indiyə qədər deyirik ki, hakimiyyət islahat aparmaq istəmir, hakimiyyət görüntü yaradır, hakimiyyət öz ömrünü uzatmağa cəhd eləyir, bu islahatı imitasiya eləyir və s. Bunu nə ilə biz izah eləyirik? Çünki əgər söhbət fundamental islahatdan gedirsə, siyasi və iqtisadi hüquqi islahatlardan gedirsə, onun başlıca şərti seçki islahatından başlamalıdır. Təbii. Yəni ölkədə ilkin islahat hər şeydən əvvəl seçki islahatı olmalıdır. Qanunvericilik dəyişməlidir. Mərkəzi Seçki Komissiyasının tərkibi pariteti əsaslarla formalaşdırılmalıdır və demokratik şərait yaradılmalıdır. Demokratik mühit yaradılmalıdır, seçkilərin keçirilməsi üçün namizədlərə bərabər hüquqlar tanınmalıdır. Bütün bu islahatlardan sonra növbəti islahatlar gəlir. Yəni, azad, demokratik, ədalətli seçkilər nəticəsində xalqın iradəsinə söykənən bir parlament formalaşır. O parlament xalqın iradəsinin ifadəçisidir. Xalqın iradəsinə söykənəcək bir prezident seçkiləri keçirir və prezident seçilir. O prezident özünün siyasi iradəsini deyil, xalqın iradəsini çevirir və beləliklə islahatlar məhz yalnız və yalnız belə başlayır. İslahatların başlanması Azərbaycanda məhz seçki islahatından başlayır. Əgər seçki islahatından başlanmayan islahat təbii ki, imitasiya olacaq, təbii ki, özünü doğrultmayacaq və buna görə də biz 2019-cu ili seçki islahatı ilə elan eləmişik və hədəflərimiz, başlıca hədəflərimizdən biri bu islahatı həyata keçirmək. Təbii, bu islahatı sual verə bilərsiniz ki, bu islahatı siz necə həyata keçirə biləcəksiniz? Onu icazənizlə gələn proqramda biz müzakirə edək, İbrahim bəy. Artıq 2 saatdır bizim söhbət gedir, çox maraqlı oldu. Mən sizə və xüsusən izləyicilərimizə təşəkkür edirəm burada. Çoxlu şərhlər yazırlar. Trolları da bu gecə vaxtı məşğul etdik İbrahim bəy. Siz qonaq olanda onlar da nəsil çox fəallıq edirlər. Biz onları başa düşürük. Amma çalışsınlar şərh yazanda etik qaydaları qorusunlar. Özləri də şahiddirlər ki, İbrahim bəydən mən də ən sərt sözlərimizi, ifadələrimizi həmişə müəyyən çərçivələrdə deyirik. Siz də sözü bu məsələlərdən qıcıqlanırsa, çalışın siz də adekvat olun, təhqir, söhüş, onlar hamısı sizin özünüzə ünvanlanan məsələlərdə ağlı olan belə şeylərə getməz. İbrahim bəy, mən bir daha minnətdarlıq edirəm, təşəkkür edirəm. Çoxlu suallarım qaldı, amma gündən də çox istidir, müzakirə ediləsi məsələlər çoxdur. Mən fürsətdən istifadə edib ayın bir daha 6-sında Milli Şuranın keçirəcəyi mitingə çağırış edirəm, səsləyirəm. Bunun məsələnin mitinglərinin təbliğində, müzakirəsində fəallıq göstərməyiz izləyicilər. Bizim söhbətimiz zamanı İbrahim bəy də dedi ki, təkcə ilə bu mitinglərin müzakirəsi keçirilməsini hələ qoyuruq bir tərəfə. Keçirilməsi hansı effektləri verir və verəcək onun sağlıq olsun görəcək. Amma təkcə bu ictimai müzakirələr İbrahim bəy bənd və bəndisən qaladı ki, bu ötən periodda hansı dəyişikliklərə səbəb olur. Ona görə ayın 6-sı ilə bağlı siz də çağırışlarınızı edin, təbliğatınızı edin, insanlarımızı səsləyək və nəhayət biz ölkəmizdə sivil, demokratik, insanların hüquq və azadlıqlarına hörmət edən və Azərbaycanların özünə layiq olan bir cəmiyyəti quraq. Onun üçün ölkədə fəaliyyət göstərən qüvvələr var və onların təmsilçilərindən, ən birincilərindən olan İbrahim bəy bizim qonağımız idi. Sağ olun, sağlığına qalın. İbrahim bəy, siz də bir kəlmə ilə sağollaşma var idi, sözünüz deyə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm Natiq bəy. Mən də dinləyicilərimizin səbir göstərib belə sona qədər səbirlə qulaq asmalarına görə təşəkkür edirəm. Onların əfinə sığınıb biz belə geniş, ətraflı, detallı müzakirələr apardıq. Mən sonda dinləyicilərimizə diqqətinə bir şey çatdırmaq istəyirəm. Bax, bizim növbəti sualımız hakimiyyəti demokratik seçki necə dəyişmək, demokratik seçki islahatına necə nail olmaq sualı qaldı. Onu yəqin ki, biz növbəti
verilişlərimizin birində müzakirə eləyəcəyik. Bu ilkin deyil. Əslində bir neçə dəfə müzakirəyə layiq mövzudur. Bəli, bu yəni ölkədəki dəyişiklik, demokratik dəyişiklik, seçki islahatı meydanlardan keçir. Meydan demokrasiyası, meydan təzyiqi nəticəsində, meydanın özünün kütləviliyi nəticəsində biz o seçki islahatına hakimiyyəti məcbur eləyəcəyik. Biz hakimiyyətin o seçki islahatının keçirilməsi üçün seçki mühitinin yaradılmasına, bunun üçün biz sizinlə bir yerdə bu mübarizəni sona qədər aparmalıyıq və ona görə biz deyirik ki, avtoritar rejimlərdə, normal demokratik ölkələrdə mübarizə parlamentdə gedir. Normal demokratik ölkələrdə parlament demokratiyası əsas rol oynayır. Çünki orada hakimiyyət bölgüsü var. Çünki orada hakimiyyətin budaqları biri digərinə nəzarət eləyir. Orada müstəqil hakim məhkəmə sistemi var. Orada müstəqil parlament fəaliyyət göstərir xalqın iradəsinə söykənən. Orada ali icra orqanının üzərində nəzarət eləyən parlamentin, məhkəmənin və demokratik şəkildə formalaşmış ali icra orqanının bu qarşılıqlı balansı, bu üç budaq hakimiyyət qolu arasındakı balansın nəticəsində mümkün olur. Biz buna nail olacağıq. Sizinlə bir yerdə avtoritar rejimləri dəyişməyin yolu yalnız və yalnız meydanlardan keçir. Son dünyada gedən proseslər də bunu göstərdi və sübut elədi. Diqqətinizə görə sağ olun. Sağ olun, Rəhman bəy. Sağ olun, əziz izləyicilər. Sabah Bakı vaxtı ilə saat 22-də görüşənə qədər. Sağ olun, mənim.